verilişin sponsorları, Sosna İstehsal Toptan Satış Qapalı Səhmdar Cəmiyyəti, Körpü Mebel. Ceyran hara ceyranıdır deyərək avazıyla təqdimatla, xüsusi bir təqdimatla Ruslan Əbilov başladı. Günortamız xeyir olsun. Talih gözləyirdi ki, mən deyim axşamız xeyir. Dünən çaşmışam. Sənin də yanında bir dənə çaşmaq olmasın da. Uşaqlar, hər şey gözəldir, qaydasındadır. Bilirəm ki, artıq öyrəşdirmişəm dünəndən etibarən. Musiqiçilər adətən belə deyək, yatmağı xoşlayırlar. Amma Ruslan illa ki, amma bugün səhər tezdəndən elə dünən də həftə içi 5 gün bax bunu adət edin. Bir daha salamlayıram musiqisi dostlarımızla bərabər dəyərə tamaşaçılar sizləri 5 gün Mikayılla efirdədir Kanal S-də. Dünəndən etibarən mənə o xoş sözlər yazıblar. Mən bilirəm ki yenə də bizə tamaşa edirlər. Tamaşa edənlər bir balaca da yaxın əyləşin. Çünki bugün kimlər var? Onsuz da anonslardan görmüşsünüz. Görməyənlər varsa, mən onların ürəyindən xəbər verəcəm. Elə mahnılar olacaq ki, mən heç nəyi əbəs yerə söyləmirəm. Boş yerə sözü demirəm. Və dediyim bütün sözlərində əlbəttə ki, məsuliyyətini hiss eləyirəm. Məsələn, tanınmayan, sevilməyən, tanımaq başqa deyə elə adam var ki, tanınır. Deyirsən ki, filan kəsdir. Amma soruşanda ki, onun hansı mahnısı var? Əgər fikirləşirsənsə, deməli, o sadəcə olaraq elə-belə tanınıb, sevilməyib. Şərt odur ki, efirdə olan adam, ekranda olan adam, tamaşası qarşısına çıxan müğənni, sənətçi sevilsin. Mən də sevə-sevə onlardan birini öz duet ortağı ilə təbii ki, dəvət eləyəcəm. Mən duetlərinə qulaq asmışam. Həqiqətən çox gözəldir, uğurludur. Əsas odur ki, uğurludur. Mən həmin xanımı çox istəyirəm. Çünki illərə söykənən bizim tanışlığımız var. Qram-qram, yavaş-yavaş, asta-asta, belə bir söz də var, deyir, cırmaq-cırmaq. Birdən-birə hoppadana gəlib düşüb, deməyib ki, mən varam. Cırmaq-cırmaq Ruslan gəlib o. Bəli, mənim gözümün qabağında olub və odur ki, bugün yediyi də, içdiyi də ona halaldır. Amma bu məqamda haram olsun deyəcəyik. Bəli, üzüm döndü. Haram olsun. O haramdan danışıram ki,
qoy elə bu məqamda hamı bilsin ki, o haram nə haramdır. Haram olsun. Gəlsinlər görə. Ülviyə Qabazova və onun duet ortağı Həmid. Xoş gəlmisiniz. Səfa gətirmisiniz. Mikrofonları götürək. Hə! Haram. Ha, eşk elan. Günün günorta çağı. Tezden tezden. Gördün axı bir-birinə deyirlər ki, səni məndən ala haram olsun. Sən hara özünü. Haramlığı götürdün boynuma. Ha, haramlığı götürdün boynuma. Ha, indi götür qoy yerə. Ülviyə, xoş gəlmisiniz. Həmin, xoş gəlmisiniz. Dəvətin üçün təşəkkür edirəm. Yeni efirin, yeni kanalda mübarək olsun, xeyirli uğurlu olsun inşallah. Mən əminəm ki, sən harada varsan, o verilişlər, yəni veriliş daha doğrusu möhtəşəm keçəcək. Var olasan bir daha xeyirli uğurlu olsun. Təşəkkürlər, əzim. Həmin Əhmədlə yeni duetlərimiz var, inşallah oxuyacaq bu günü. Bəli, eləcə də mən hər dəfə söylüyürəm, bu gündə, bu məqamda elə Həmidin yanında, yəni mən bilirəm ki, yəni Həmid şəhid evladıdır. Mən hər dəfə dediyim kimi bu gün də deyirəm ki, əgər verilişlərdə, tədbirlərdə, toylarda biz qol qaldırıb rəqs ediriksə, şənlik eləyiriksə, bunların hər birində biz şəhidlərimizin ruhuna borcluyuq. Allah qazilərimizə şəfa versin və amin, amin. Və Həmid, xoş gəlmişsən əzizim. Xoş gününüz olsun, mən də salamlayıram. Verilişimiz uğurlu olsun, davamlı olsun, baxımlı olsun. Necə ki, bütün verilişlərimiz baxımlı olur. Mikail, mən biriniz dəfədir biz qarşılaşırıq, amma mən sizi daim efirlərdən izləmişəm, maşallah. Nəsə deməyə ehtiyacı yoxdur. Var olun, əzizim. Var olun. Buyurun, əyləşin. Ülviyə. Sən yeni evində. Divan kreslonu da görürsün. Xeyirli olsun.
Hayırlı uğurlu olsun. Çok güzel. Hayır, şey. Sen istediğin kimi harda istiyorsan sen eyleş. Harda istiyorsan. Tek eyleşme istiyorsan sen hem de yerimizi değişin. Vallahi doğru, hakikaten deyirəm. Yani rahat. Başka kimse var? Yox, var ya, olacaq. Onda hər yaxşı. Hər yaxşı. Həmid, dəyişin, zəhmət olmasa yer dəyişmə qanunu. Ülviyə. Bunlar tərlan oturalar. Ay Ülviyə, mən bu yaxınlarda, bax, elə bu mahnı ki var idi, paylaşmışdım ha. Səndən götürmüşdüm, paylaşmışdım. Onu paylaşanda da, ümumi sizin paylaşımda da, bu mahnıda, digər mahnılarda, o qədər, belə deyək, o fake profillər olur, Instagramda falan. Orada nəyi tutdum, bildim ki, o çoxları ki yazanlar var ha, elə bu sənət nümayəndələrindəndir. Çünki niyə görə, üzr istəyirəm, sonra cavablandırarsan. Deməli, mən paylaşım eləmişəm, altdan biri yazıb ki, geçsin bir, nə bilim, biri yazıb məsələn də, tanallığa baxsın və yaxud da midən oxuyur, nə bilim, fadan oxuyur, sıradan bir adam bunu yaza bilməz. Demək ki, paxıllıqdan ürəklər partlayır. Ülviyənin. Ülviyə də sən gözə gəlməkdən qorxmursan. Baxırsan, sən göylərindən gedirsən. O göylərdə yox, təyyarədə. Təyyarədə tez-tez paylaşım verirsən. Bu da bəzilərinin bağrını saxladı. Bilirsən necə? Həqiqətən də mən ona fikir vermişəm necədir. Tutaq ki, mən baxıram ki, mənim öz səhifəmdə bunu paylaşıram, mənə yaxşı yazır. Başqa səhifədə baxıram ki, mənim pisliyim. Başqa səhifə, mən onu deyəcəydim. Bəli. Başqa səhifələrdə. O da ki, yəni bilinir ki, yəni bizim ailə show biznes aləmindəndir. Yəni başqa fake profillər açıb bunu yazırlar. Nə dərəcədə doğrudur? Valla yenidirəm. İnsan içi qurtdudursa ona nə edəsən ki? Yəni Allah'a qurban olum, Allah ona görə də bilir, yəni kimə nə edir. Təviyə ona görə. Kimə nə verir? Bəli. Kimə nə verir? Bəli, əlbəttə. Bəli. Və son vaxtlarda da belə bir mən özüm görmüşəm ha. Gedirik tədbirlərə başdan ayağa toy idarə edənlərdən söhbət gəldi, yeni çıxanlardan da. Ev sahibi axırda toy sahibi daha doğrusu belə deyək də nəsə bu gün haramdan başlamışıq. Toy sahibi deyir ki, axırda deyir Mikayıl müəllim hər şey yaxşı idi. Oxuyanlar heyf haram olsun ona. Sonradan izah edirsən ki, sən allanırsan, ay tamaşaçı, allanırsan o 20 dəqiqə, 10 dəqiqəlik oxumağa, fonoqram oxumağa allanırsan. Gözəlliyə çağırılır, oxumağa yox ki. Yəni o qədər gözəllik baş alıb gedir. Yox da qondarma gözəllikdə, indi sonradan düzəlmə gözəlliyə allanıb çağırırlar, sonra da peşman olurlar ki, bu nə oxudur ki? Bir çoxlar elədir, yəni bizim ailəmdə bunu hamı bilir ki, 5-6 nəfər canlı oxuyur. Qalanları hamısı sən özün də qeşə bilirsən ki, yəni fonoqramla toy yola vermirlər, yarım saat, bir saat bir proqramda iştirak edib, yəni çıxırlar. Amma yəni bizim camiyədə 4-5 adam toy canını idarə edən. Onları da tanıyırsan zaten. Tanıyıram. Demək, verilişə ilk gələndə, yəni ilk gələndə deyəndə biraz bundan öncə, hələ veriliş başlamadan öncə Ülviyəyə dedim ki, Ülviyə canlı ifalar da olacaq. Zaten Ülviyə burada... Belə deyək də, Mikayıl qrupu, ansambl heyətini, talihi, digər dəyəri dostlarımızı görəndən sonra bildi ki, yəni burada gözəl müşahiyyət var. Elədim Ruslan. Hə, dedim ki, canlı ifalar, dedi, əlbəttə canlı ifa olacaq. Dedim, saata baxdım, dedim, bu saatda, yəni qorxulursan ki, dedim, Mikayıl, sən ki görmüşsən, yəni həqiqətən mən də görmüşəm, amma o bölgələrdə də olur, gün orta saatlarından toylar başlayır. Bəli, canlı bölgəsində çox vaxt, saat 12-də toy başlayır, 4-də qədər, özün bilirsən yəni. Bir Qarabağ zonasında deyilədir. Bir az fasilə edirlər, bir də 8-dən sonra sizin bölgədədir, yəni sonra yenə başlayırlar, bəli. Yəni, mən bunları öyrəşmişəm də tavşaqlıqdan, 15-16 yaşımdan. Qurban olmalı, mən demirəm ki, mən sənətkaram beləyəm, yox, amma indi mənim haqqımda danışanlardan qat-qat artıq oxuyur. Bir şey deyim, deyirsən, mənim haqqımda danışanlara, belə deyək də, müqayisəyə niyə mən gəlmirəm, istəmirəm müqayisə eləyim? Çünki mən görmüşəm, mənim yanımda olub Ülviyə, hansı ki Ülviyəni bugün geniş tamaşaçı auditoriyası tanıyır, hələ onda, biz bölgələrdə olanda mən onları saatlarla, saatlarla, elə bugün də o var. Çünki o, belə deyək də, bişmisən artıq onun içində. O da var. Odur ki, gəlin belə edək. Hazırda qısa reklam fasiləmiz olacaq. Reklamlardan sonra görüşürük. Biz kiməsə söz atmırıq, reallığı söylüyürük. Reallıq da odur ki, ekrana yenə balaca da yaxın əyləşin. Qısa reklam fasiləsindən sonra görüşürük. Bura çox maraqlıdır. Kimlər gəldi? Kimlər getdi?
dünyada, bu dünyada kimler geldi, kimler gitti? Bu dünyadan, bu dünyadan arif olan nakam gitmez. Bu dünyadan, bu dünya. Dünyayla oynama. Sen cavansan, dünya koca dünyada. Düşmen nedir? Dost evini dost yıkar. Bilen bilir dünya necə dünyada. Ömre güne itibar yok ezelden. Bir de dönüp yarpak olmaz hezelden. Beşiğinden bize tabut düzelden, beleğinden kefen diken dünyada, bilen bilir dünya necə dünyada. Azerbaycan benim elim, Azerbaycan benim dilim. Azerbaycan benim elim, Azerbaycan benim dilim. Davransam da dilim dilim. Başka dile gelen değil, eman eman, neman, neman, hay can can. Ey Azerbaycanım benim, ehlim Selvanım. Kesidi.
sevmişem geldiğinde gel, girmişem yüreğimi girmişem. Namazova, Ruslan Eşkosun ve bizim əzizimiz Dana. Əyləş sonra söhbətə başlayaq. Hoş gəlmisən. Səfa gətirmisən. Buyur mikrofonu. Belə Dana olar. Bu mələkdir. Səni qızı kəsərəm. Ümumiyyətlə, arıqlaya-arıqlaya gedirəm. Hər vaxtınız xeyir olsun. Hə, amma çox çəki atmışsan, ha? Çox atmışam. Biraz da stresləyəm. Çünki Allah qoysa gələn ay səs tellərimdən əməliyyata gedirəm. Biz telefonla danışanda hə söylədin. Çünki poliplam kistə var. O da güclü oynayan zaman səs telləri soyuq nəfəs alır, tozu udur və ifa edirsən, gücə salırsan. Bəli. Və onun da nəticəsi bax belə fəsadlar verir. Məndə sopranodur, təmiz üç oktava sinə səsi. Amma ariyada oxuyurdum da, soldan oxuyurdum. İndi xırıltı çox önəm götürür. Məcburam diafragma ilə oxuyam, amma o gələcəkdə səsimin itirməyinə gətirib çıxarda bilər. Allah helal olsun. Əməliyyatı bizim gözəl doktorumuz var. Mən ona çəkəcəm də əməliyyata girəndən və bir ay sonra, iki ay sonra və bir çoxlarına göstərəcəm. Özüm də qorxuram, çünki əməliyyat öyrə bir şeydir, bir dənə belə olmadı, keçdi belə qalaram. Olmadı, belə oldu elə. Hə, də Allah haqqı. Yəni, deyir, yox, anə əməliyyat oynamağım var. Yox, bir-iki müqayənə olunub mən bilən. Səhv eləmirəm, səhv İradə İbrahimovanda səs telində polip var idi, o da yəni əməliyyat olmadı. Hə, polip bir də kista. İnşallah yaxşı olacaq. Bəd gətirmə. Yox, bilirsiniz. Bəd gətirmə, yaxşı olacaq. Aa, oynamağım var da, deyəndə. Ümumiyyətlə, musiqi sferasında olan müğənniləri, səsləri xəstədirsə, oxumaq olmaz. Oxuduğumuz halda biz pulumuzu halal qazanmaq istəyirik, Ülviyə bilirdi. Amma onun fəsadları sonra, bax, o əməliyyatxana və o narkozla. Nəticəsi yaxşı olmur da. Bəli, bəli. İnşallah. Allah hər kəsin işində uğurlar nəsib eləsin, Allah şəfa versin, söyləyək.
Mənim kimi çox adamlar var, deyim sizə, Mikael, sadəcə qorxurlar eləməyə. Müalicələr eləyirlər, amma elə şeylər var ki, onun müalicəsi yox. Kəs canın qutarsın da. Bəli, hə. Sən əməliyyat inşallah, uğurlu əməliyyat olsun. Gələcəm, portakaldan ay, alacağım, alma alacağım. Ay bala, 3 saat eve gedirəm. Ha, i̇ndi elədir, yoxsa o vaxtları. Doktor sağ olsun. O vaxtları, hara geçsin qardaş, şu əlində portakaldır, bir də almadır, armuddur. Bu adət idi, xəstə yanına gedirəm. Ha, xəstə yanına gedirsən, balışının altına pul. Nəyimə lazımdır portakal? Bəli, indidən deyirəm, yəni xəstələrin özünə görə yox da. Ramazan oruç tutanda şu cəmaətin pul olduğunu. İndi kartı kart eləyərik də. Hali hamı gəlib bəd gətirir. Biri əməliyyat, biri. Yox, əslində biz tamaşaçıya da ürək dirək veririk ki, bax bir çox insanlar var, kişilərdə çox belə xəstəliklər var. Siqaret çəkirlər, soyuq halda. Bəzən görsən xalacıqdan sular içir ya. Soyudu zaman. Bəli, bəli, olmaz. Bunlar hamısı bu isti boğazdır. İnsan temperaturu o qədər də yüksək deyir axı. O quşdadır, heyvandadır çoxlu istiliyi olur onların 39-a qədər gəlib çıxır. Quşda mən bilən 40 dərəcə, sən savadlısan da bilərsən elə şeyləri. Yox, mənim quşlarla işim yoxdur. Amma belə deyək, dinlədik biz dananı. Dananı dinləyəndə, doktor dananı dinlədikdən sonra mən istəyirəm dəyərli sponsorlar haqqında məlumat verən sponsorlarımızdan Sosna şirkəti, Azərbaycanın yerli brendidir Sosna. Laminat, parket, MDF, fanera, pol taxtası istehsalı ilə məşğuldur Sosna. Həm Azərbaycanın bütün bölgələrinə, həm də eyni zamanda xarici ölkələrə də həm topdan, həm də pərakəndə satışı var Sosna'nın. Keyfiyyətə söz ola bilməz. 055-244-31-64, 070-353-5327 nömrəsi aktivdə əlaqə saxlaya bilərsiniz. Təşəkkürlər Sosna şirkətinə. Digər sponsorumuz Körpü Mebeldir. Xalqlar metro stansiyasının düz yaxınlığında yerləşən Körpü Mebeldə həm yerli, həm də Türkiyə istehsalı olan çox zövqlü, göz oxşayan evinizi bəzəyəcək mebellər var ki, mən hər dəfə söyləyirəm ki, Körpü Mebelə bir dəfə gedən digər dostlarına da söyləyir ki, qiymətlər çox münasibdir. Sərfəli kredit şərtləri var ki, bəhrələnə bilərsiniz və eyni zamanda həm cehizli üçün, həm də belə deyək, yeni təmirdən çıxmış ev üçün, heç belə deyək, təmir olunmasın belə, o mebelləri ki, gətirəndə ev başqa bir havada olur, çünki Körpü Mebeldəndir. Mebellər 055-585-86-64, 055-388-86-64 nömrəsi aktivdə əlaqə saxlaya bilərsiniz. Təşəkkürlərimiz bu qədər. Zamanımızı söyləyəcəyik ki, zamanımız nə qədərdir? Bəli, mən istəyirəm, bax, mənə artıq məlumat verirlər ki, belə deyək, çox SMS-lər var ki, o SMS-ləri, mən istəyirəm bizə gələn, dünən inciyiblər bir neçə nəfər. Aha, mən istəyirəm o SMS-ləri oxuyaq. Ağsudan yazıblar. Salam, hər vaxtınız xeyir olsun. Qonaqlarınızı salamlayıram. Sağ olsunlar. Ülviyə xanıma salam söylüyün. Mənim adımdan Gülnar yazıb Ağsudan. Aha, salam, hər vaxtınız xeyir olsun. Mən sizə Masallıdan yazıram, Şərəfə kəndindən. Adım Lalədir. Mən ana torpağımdır da. Masalını mənə tanıtdırsan. Aha, bugün mənim ad günümdür. Məni təbrik edin. Adım Lalə. Lalə, təbrik edirik. İndi yaşını, təbii ki, xanımların yaşını soruşmazlar. Var olun, ad gününüz mübarək olsun. Rıza dostumuz yazıb ki, salam, hər vaxtınız xeyir olsun. Yunusun 13 yaşı tamam olub. 23.02.2024-cü ildə, yəni bu ayın 23-ündə tamam olub. Təbrik edirlər atası Rıza, əmisi Cavid və o, bu igidin şəklini də göndəriblər telefon vasitəsilə. Mən istəyirəm, bax, o şəkili göstərək, təbriklərə qoşuluruq, böyük kişi olsun, bəli, atasına layiqli bir evlad olsun söyləyirik. Qısa reklam fasiləmiz olacaq, amma reklamlara keçid almadan öncə mən istəyirəm ki, bir daha telefon nömrələrini vurğulayım. Zaten ekran vasitəsilə görürsünüz. Şəhər nömrələrindən 012-562-21-23, eləcə də mobil operator vasitəsilə 050-291-42-42 nömrəsində siz öz SMS-lərinizi yazın. Bizim prodüser Elvin Kərimov da o SMS-ləri mənə ötürəcək. Ad günləri, şad günləri, özəl günləri olanlar varsa şəkil də yolluyun. Biz də həmin şəkilləri ekran vasitəsilə göstərək. Çünki bu günün günorta çağında dünəndən etibarən Mikayıl bütün kollektivlə bərabər Kanal S-də sizin xidmətinizdədir. Bəli, söylədiyim kimi
Aha, Saatlıdan Sullu Zimanlı yazır. Mənim saç ustam hazırda Saatlı rayonundadır. Sulduzu salamlayırım. Bəli, daima da tanıyır. Həmişə maşallah olsun. Efirlərə gələndə bir də görürəm, bay bay. Sulduzun maşını düz irəlidədir. Sonra da belli, daha niyə yol vermirsə, deyirəm, ay Sulduz. Yenə gəlmişim bəzəməyə. Bəli, ona görə də mən Sulduzu buradan salamlayıram. Hazırda Saatlı rayonundadır və evində, ata evində əyləşib bizi izləyir. Mən Əzim dayını salamlamaq istəyirəm, öpürəm, bağrıma basıram. Maya ana, əllərinizdən öpürəm. Sulduzun atası da, anası da bizə hazırda Saatlıdan tamaşa edirlər. Allah ömür versin. Necə ki, Əzim dayı, Maya xalam, şad günlərdə hər zaman sizlərlə görüşmüşük. Arzu eləyirəm ki, elə hər zamanda belə olsun. 055-210-39-15 nömrəsi ilə Sulduz İmalı ilə də əlaqə saxlaya bilərsiniz. Bəli, təşəkkürlərimiz bu qədər. Reklamlara keçid alacaq. Reklamlardan dərhal sonra Doktor Dana, Dana Durdana, bəli, Dananın ifası ilə başlayacaq. Reklamlar. Teşekkürler. Ne yazmak istiyor? Ya terzideydim. Sabiha Hanım'ın yanında.
Geyim bitirdim, diğer verişte geyim giyineceğim akşam verişine. Bir hanım geldi. Ha, mikrofonu yandırmam sen. Yandır, yandır. Aha. Elindeydi, söndü. Aha. Bir dərzi dəydim, Səbih xanım mənim geyimimi tikirdi. Akşam diğer verişte canlı yayım dayam. Bir kadın geldi mənə dedi ki, dedi, siz çok şanslı hanımsız. Aha. Dedim, niye? Dedi, Allah'ın vergisi var. O səsiniz bir qırağa qaçsın. Rəqs da başqa. Bəli. Və doğrudan da baxıram ki, məsəl yazarda orada rəqsin daha çox təbliğ olunduğunu məsəl mahnıda bildirib. Bir də nə qədər ki, dana durdana var, həmişə o şəhid üçün o mahnı yad olunacaq və onun adı bir Aynen. daha xatırlanacaq. Eşk olsun. Çox sağ olun. Bu dana durdana gözəl rəqslər, oynamaq gözəl şeydir. Bəli. Oynamaq əla şeydir. Ruslan da oynayır. Amma mənim əsəblərimlə oynayır. Efir vaxtı belə deyə ancaq kameraya bak. Bu məqamdasa heç vaxt mənim əsəblərimlə oynamayan, can deyib can eşidən bir-birimizlə mənim dəyərli dostum öz ifası ilə gələcək. Hamısının sevimlisi Tərlan gələcək. Tərlan Noxanı. Hicran ateşi kalbimizə, acı həsrət qarışıb sevgimizə. Yollar ayrılıq deyil bəhanədir, əzizim sadəcə gözdəydi bizə. Yollar ayrılıq deyil bəhanədir, əzizim sadəcə gözdəydi bizə. Mən ayrılıq səfərində, sən həsrətin şəhərində. Axı sonluq da var imiş bizim eşqin qədərində. Sən həsrətin şəhərində, acı sonluq da var imiş bizim eşqin qədərində. Səndən özgəsin sevmə yaram, hələ ruhumda sağalmayıb yaram. Məni sənsiz yaşadar bəlkə həyat, amma ölsəm də səni unutmaram. Məni sənsiz yaşadar bəlkə həyat, amma ölsəm də səni unutmaram. Mən ayrılıq səfərində, sən həsrətin şəhərində. Axı sonluq da var imiş bizim eşqin qədərində. Sən həsrətin şəhərində, acı sonluq da var imiş bizim eşqin qədərində. Kaşki bir gün qayıdaq keçmişə biz, sənlə bir yerdə olaq əmişə biz. Desinlər kəs qovuşub sevgililər, qoymayaq sevgini gözdən düşə biz. Desinlər kəs qovuşub sevgililər, qoymayaq sevgini gözdən düşə biz. Mən ayrılıq səfərində, sən həsrətin şəhərində. Axı sonluq da var imiş bizim eşqin qədərində. Həsrətin şəhərində, acı sonluq da var imiş bizim eşqin qədərində. Sən ürəyim, sən nəfəsim, sən həyatım, sən hər şeyim, sən əzizim. Tərlan, xoş gəlmişsən. Xoş gəlmişsən. Səva gətirmişsən. Salamlayıram sizi izləyən hər bir kəsi. Bəli, salamlayırsan. Salamlayıram sizi izləyən hər bir kəsi. Sizin dəyərli qonaqlarınızı, öz dostlarımı, dəyərli musiqi heyətini, dəyərli dostumuz müğənnimizi, sizin bütün kollektivi, əziyyət çəkən kameramanlarından tutmuş, arxada rejissor kadrlarımıza qədər hər birinə salamlarımı, minnətdarlığımı bildirəm. Təşəkkürlər. Buyur, əyləş hazırda qısa reklam fasiləmiz var. Reklamlardan sonra yenə görüşürük. Reklamlar.
Dara, Dara, sən həmişə kimi mükəmməlsən. Talehin də... Oturduğum yerdə. Aha, talehin də taleyi onda gətirib ki, Mikailin verişindədir. Hə. Sən qabağa gedəcəksən. Sən getsin qabağa. Sən. Ceyran amandı Ceyran, halım yamandı Ceyran. Üç gün vədə vermişdi. Burası zirve mi? Melodiyalar hərdən bir-birinə oxşuyur. Və mən təşəkkürümü bildirirəm ansambl heyətinin hər bir üzvünə. Hər bir üzvü. Tale, var ol, sağ ol. Elbəy, Allah səni var eləsin. Mən veriş başlamadan öncə səni digər bir verişdə gördüm. Və dedim ki, Elbəy, inşallah yenə bizlərlə bərabər olacaqsan. Murad, Murad. Muradına yetişmişsən. Mikailin verişindəsən. Mən bilən bizə qonşusan sən. Yoxsa harada qarşısan? Romanda qarşısan da, mən də Zabratda da. Bir-birimizə qonşuyuq da atam. Qonşu. Ya Elxan. Ay gözəl nehrə yağı. Deməli, Dana, Ülviyə, Elxan günlərin birində, verilişlərin birində gəldi ki, Mikail dərhal düş aşağı. Düş aşağı və sənə sovqat gətirmişəm. Mən də o dördüncü mərtəbədə idi, əvvəl bizim veriş. Mən də aşağı düşürəm, zarafatsadır, ya, xətrinə deyim. Mən düşürəm, ürəyimdən nə keçir ki, fikirləşirəm, görəsən, parfümdür bu, 100% bu parfümdür. Sonra fikrimi dəyişirəm, deyirəm, yox, bəlkə də saatdır. Bilir axı, saat taxanam. Gəldi, maşını açdı, qutunu çıxartdı, böyük əsrətlə gəldim, qutu açıldı içindən. Nehrə yağı çıxdı. Nehrə yağı və təşəkkürlər. Çox dadlı idi. Əslində elə hamısından yağı çıxdı. Mənə gətirirsən, niyə gətirirsən? Sən yaxşı sənki, nehrə yağı çıxdı. Ay, Mikail, motal pendir çıxmayıb ki, hələ çevir. Yox, motal da olsa yaxşıdır. Əslində əsrlər boyu, müharibələr dövründə bir qadına kişi hədiyə eləmək istəyirsə, ona produkt verirdi. Çünki yeməyə... Ərzaq verirdi. Bəli, bəli. Əslində o fikirləşdiyin şeylər... Ya, o bilir də mən də ağzından öyrəm. Qutunu yenə kiməsə vermək olur, saatı kiməsə vermək, amma yemək yenə də bəhrəsi özündə qalır. Ay, bacı, mən ərzaq istəmirəm. O saat istəyir. Hə, mən saat istəyir. Ay, ismarıcı gördün, ismarıcı gördün, qutun ismarıcı. Bəli, beynim yenə, belə deyək, Farid. Farid müəllim, hə, düz deyirdim də, çaşdırdım məni. Xoş gəlmişsiniz, hər biriniz. Səfa gətirmişsiniz, Ruslan da mənim dəyərli dostumdur, qardaşımdır. Əbilov, hər şey gözəl olacaq. Və mən istəyirəm dəyərli sponsorlarımız haqqında bir daha məlumat verim. Daha sonra yenə davam edəcəyik ki, Sosna şirkəti haqqında danışıram. Azərbaycanın yerli brendidir Sosna şirkəti. Sosna şirkətində laminat, parket, MDF, fanera, pol taxtası... yüksək keyfiyyətdə təqdim olunur. Ümumiyyətlə, Sosna şirkəti basadaradığım laminatdır, parket, MDF, fanera, pol taxtası istehsalıyla məşğuldur. Həm Azərbaycanın bütün bölgələrinə, eləcə də xarici ölkələrə də həm topdan, həm də pərakəndə satışla məşğuldur. Keyfiyyətə söz ola bilməz, çünki Sosna brendi var. 055-244-3164-070-353-5327 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Digər sponsorumuz Körpü Mebeldir. Körpü yaradır, zövqlərlə körpünü yaradır körpü mebel. O zövq ki, mebellərsə təqdim olunur. O mebellər ki, həm yerli, həm də Türkiyə istehsalıdır. Və söylədiyim kimi, çox göz oxşayan, zövqlü mebellər var. Evinizi bəzəyəcək mebellər var ki, digər yerlərdə gördüyünüz mebellərdən fərqlənir. Çünki xüsusi dizaynla təqdim olunur. Və 8 marta, eləcə də Novruz bayramına özəl endirimlər var. Zatən qiymətlər çox münasibdir. Bir də endirimlərdən də yararlanın, çox razı qalın. 055-585-86-64, 055-388-86-64 nömrəsi ilə əlaqə saxlayın. Təbii ki, bütün mebellər yüksək keyfiyyət və zəmanətlə körpü mebeldənsə təqdim olunacaq. Və divan kresloya görə mən dərin təşəkkürlərimi bildirəcəm. Buta sofaya, bəli, buta sofadan təqdim olunur divan kreslo dəsti. Buta sofa fabrikində hər növ divan kreslo satışı da var, sifarişi da var. Ekran vasitəsilə görürsünüz 077-717-1119, 077-717-1119 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Biz isə davam edirik, növbəti bir duet səslənəcək Ülviyə Navazova və mənim qardaşım Həmiddən səslənəcək Həmid Əhməd. Buyurun. Elə orada ifa eləyin də, bir dəfə də orada ifa eləyin, valla. M hərfinin yanı. Buranı yaman günə qoydun, oranı da qoy.
sen bir de bu ev. Yok ki hesretten başka işim. Geceler ömrümün ay parası. Gündüzler parlak güneşim. Sen gittin her yerine suyu oldun. Mehvolup her şey sen gideni. Daha gel gör neylemedin ki. Yalvardım sana etme dedim. Beni bir defa dinlemedin ki. Hiç kese yok ancak bize yazık oldu. Kalıram her gün narahat. Bizi ayırdı bu hayat. Kapıda yürüsün gelesen. Kaş bu sahat. Benim hayallarımın kadını. Her şey yitirip tadını. Sensiz ne koyun dünyada. Ömreylemeyin adını. Allah olsun rehber. Bir yukarıma gel git. El ben güzeler. Her şey sabret. Her yerine soyuk oldu. Mehvolup her şey sen gideli. Daha gel gör neylemedin ki. Yalvardım sana etme dedim. Beni bir defa dinlemedin ki. Hiç kese yok ancak bize yazık oldu. Kalıram her günle rahat. Bizi ayırdı bu hayat. Kapıda yürüsün gelesen. Kaç bu sahar. Evet hayallarımın adamı. Yitirmişim sevgiye inamı. Senden gitti hayatımın en güzel anlarının tamamı. Allah'ın olsun rahmet. Bir yuklarıma gel gel. Elbet düzeler her şey. Sabret yüreğim sabret. Ey hayallarımın kadını. Her şey yitirip tadını. Sensiz ne koyun dünyada. Ömreylemeyin adını. Allah'ın olsun rehber. Bir yukarıma gel git. El ben güzeler. Her şey sabret yüreğim sabret. Ala. Ala. De ışığınızı görüb mən həm Dəhmədə təşəkkür edirəm sözün musiqisi də sözləri də söz musiqi nə gözəl təşkidə məxsusdur bəli yəqin ki bəyəndiniz. Yo çox bəyəndim. Belə deyək də gözəl bir tandem yarandı. Bir-birini tamamladı. Bir-birini tamamlayan var ki onları mütləq duet etmək lazımdır. Əlbəttə. Məsəl üçün məndə də duetdir. Oxu oynayıram sizinlə. Amma duet olanda, sual-cavab olanda düşündürür. Bu əsrlər boyu belə olur. Əsrlər boyu olur və doğrudan çox mənalı sətiraltı sözlər var ki, insanı musiqi... Dana, mikrofonu söndür. Sən mikrofonu söndürüb niyə danışırsın? O da yandırmışam mikrofonu. Səhərdən qızıl xırdalayırsan, eşitmirlər. Qoşulur. Ay, yox, o oxumaq üçün olan mikrofondur. Oxumaq üçün, orada qırmızı yer var. İndi, bax gör, yandırmışsan yoxsa yox. Hə, deyirəm, insanın gələcədən bəxti olsun Allah qədər. Yaxşı ki, başqa şey deməmişim, sırazı mikrofon işləyərdi. Aha. Əzəldən görünür ki, bəzi musiqilər var ki, onlar duet oxulmalıdır. Məsəl üçün, məndəki kimi də, mən həm oxuyuram, həm oynayıram, mənə artıq duet... İkisi birində. Hə, məndə o trio olacaq da, bir nəfər də olsa trio olacaq. Amma gözəl sözlər olanda insanı qəmli musiqilər düşündürür. Şən musiqiyə sözləri o qədər əhəmiyyət vermək. İki dənə cümlə olur, adamın beyninə salırsan, o uşaq vaxtı qonşu qohum gələndə əqqabısını qinib evdə taqduq gəzirsəni, ta ki sənə kimsə bir dənə şəpid başından dəyiri, yıxılırsan yeri, bir görsən ki, anan qışqır ki, ay bala, xalqın əqqabısını xarab eləsin. İndi sizdə bilmirəm, yəqin vuranda dub belə, bizdə şap belə. Yox, yox, yox. Bax, yenə də, bizdə ümumiyyətlə, məndə qardaşım vurudu əqqabını. Anam çox sakit qadın, o hədsiz dərəcədə, o müəllim olub, sonra da professor olub. Sən kim oxşamışsan, ne dildə olub? Mən valla, qonşumuz Serioja oxşamışam.
Evet. Komşumuz da, ben bir dene de bildireyim, 3 bacı yaşırdı, güzel bir aileydiler. Şimdi de onların biri meşhur, Ulduz Hanım'dı, bizim diğer ASTV telekanalında, Azerbaycan Devlet Televizyon kanalında grimiyordu. Bir diğer bacıları, Terana Hanım, Türkiye'de yaşıyor, salamlıyorum, ressamıydı. Ve en büyük bacıları Aygün Hanım'ıydı ki, bizim bütün milli giyimlerimizin bugün modelyeriydi. Mesela onların evlerinde ben büyüyerek bu senete daha çok meyillendim. Siz de komşulardan yoksa... Onlar da komşu olmuyor, onlar da komşudan darmaz oldu. Benim yerime danışan var. Ya, demeli, təbrikləri, daha doğrusu gələn SMS-ləri oxuyaq. Yazırlar, salam Mikail müəllim, qonaqlarınızı salamlayıram. Ülviyə xanımdan qoşa sinarlar mahnısını ifa etməsini istərdik, zəhmət olmasa tamaşaçımız yazıb. Salam Mikail bəy, çox şükür sizi yenidən efirlərdə gördük, hər gün gözləyirdik. Nava hansı kanalda sizi izləyə biləcəyi bilmirəm. Kim kimin çörək, nəysə. Aha, mən tək deyiləm, bu söz. Yox, valla yazıblar, ha, sonra deyərsiniz ki, aha. Sonra bunu biz tamaşaçılar anlayır. Kürdəxanı qəsəbəsindən yazıblar. Təşəkkürlər. Salam, hər vaxtın xeyir olsun. Hər birinizi salamlayıram. Verilişiniz daimi uğurlu olsun. Qonaqlarınız super. Dana xanım bir də oyun. Dana xanım bir də oynasın, yoxsa bir də tapdalasın. Bana de yerə baxın, yeri göstərin. Yerə baxın. Yerə baxın. Səni mən yer yaxşı. Aha. Yazırlar. Bütün kollektivinizi salamlayırıq. Mingəçevirdən yazırıq, super qonaqlarınız var. Mingəçeviri salamlayırıq, çox sağ olsun. Adım Tərlandı, Tərlanın adaşıyam. Mingəçevirdən yazırlar. Salam, hər vaxtınız xeyir olsun. Şəkidən salamlayırıq, hər birinizi qonaqlarınız super yazırlar. Təşəkkürlər, bəli. Şəkidən. Çox SMS-lər var, amma belə deyək də, vaxtı... On sonra da verilişdən sonra. Bayaq kimi. Ülgə nəsə ringə hazırlaşır. Tərlan, dur, xəbər et. Yox. Gələk veriliş qutarsın. Qoy, qoy, özün oxusun. Yaxşı, gəl, özün oxu. Bəlkə də mən yazım. Amma ürəyini oxu da, da, bütün millət. Mikrofonsuz. Olur da, yuxarı. Biz də yazıb ki. Yox da, çörək işinə toxunub da. Hə, çörək zavoddur. Aha. Bəli. Davam edirik. Mən istəyirəm Dana yenə gəlib taftala. Yox, taftalama. Amma bu dəfə yallı gedəcəm də. Mən ümumiyyətlə Leyla adını çox sevirəm. Bir xüsusi bir simpatiyam var da. Baxmayaraq ki Leyla adında bilir yaxın rəfiqə. İnşallah qızın olar. Leyla adında rəfiqəm olub. O ailəlicə olub. Onlar Dərbənddə yaşayırlar. Salamlayıram efir vasitəsilə. Bütün Leylaların şərəfinə ifa eləyəcəksən. Bəli, doğrudan da. Amma bir şey deyim qısa olaraq daha sonra. Deməli, o bəxtdən dedin, mən zəif uşaq olmuşam da, uşaqlı, çox arıqcılız bir uşaq olmuşam da. İndi də elə bir ton deyilsin. Yox, elə yox da, yəni belə baxırdıq o retro kino zalı var idi də. Retro verildə, həftən şənbə günlə verilişi verildə. Həm də xanımla Ayasız Ayev aparırdı. 6-cı gün. Aha. Deməli, orada gözləyirdi, Hint filmləri gedən mahnı var. Leyla, Umeri, aha. Mən səhərsi günü olurdum Mitkun Çakraboti. Yəni də, yəni öz... Amma illah ki, Allaha arzu edirdim ki, Van Damme filmlərindən verməsin. Mən zəif uşaq idim. O biri uşaqlar həvəslənirdi Van Damme baxıb, məhəlləyə düşən ki, məni sıxışdırırdılar. O da ki, elə həmişə qoy Leyla olsun. Biz sən sonradan nəyilə başladı? Robinsonun vardı. Vo, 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 Mr. Robinson. Robinson. Onun reklamı ilə başlayırdı da, yadındadır. Bəli, bəli, həmin reklamlar. Mən qardaşım çox güclüdür. Evdə hamı yatırdı, sadə ondan. Mən də gecə 12-dən sonra. Oxumağın gəlir. Leyla, Leyla gələcək. Yallı. Şirin şeker, allı güldü Leyla, şirin dil
Teşekkürler güzel ifaya, güzel rekse göre. Onda süp tezden de olur. Gün orta da, akşam da. Arada sual verirler. Derim ki bu canobun istisi mene deyen kimi ben... Derim Kanada. Yürenkaran. Masalı. Masal. Masal. Torpağ. Kıza. Masalın ağzı demezdi. Ağzı tarafı masalın. Masalın dedi ama ben satkınım. Ben şimal bölgesindeyim. Niye ya? Yok öyle danışma. Ya ya. Ben valla öyle bilirdim o kuzalı kaçtım. Ben doğmuşam. De evvel öyle bilirdim. Ya bakın ben ikinci eve doğmuşam. Bir tarafım benim Zagatala, Balaken, Kuba, Kusak. Hadi çöreği veriyordu öyle mi? Beli ben satkınım. Beli onlar bana çok çöreği verir ona göre. Ha çöreği verenler. Hem çöreği verir hem bana özünküler bilirler. Sen olağan yolunda okusun da ona göre. Ay balım niye ben Azerbaycan'ı? Hep nedir dokudum ben? Bildim ya Azerbaycanlı. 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 Azerbaycan'a. Milletim canım, sana bağlıyam, kara bağlıyam, Azeriyem ben. Daha lazımdır, fikir burada olmalıdır dostlar. Yok, yok, fikir burada olmalıdır, siz derhal onu verirsiniz. Rahimle danışırsınız siz. Rahim, sen uşaqların başını niye kalmışsın? Değilsen yanımda kalacağım ben. Çok güzel fikirdi gal sana kurban. Değilsen yanımda kalacağım ben. Çok güzel fikirdi kal sana kurban. Ne zaman istesen aziz canımı, kumral gözlerinle al sana kurban. Ne zaman istesen aziz canımı, kumral gözlerinle al sana kurban. Senmiş bir gün yanımda kal yine sana kurban. İstersen bu canımı al yine sana kurban. Senmiş benim yanımda kal yine sana kurban. İstersen bu canımı al yine sana kurban. He, tak şu Mikail'in yanında kalma. Bəli, Mikail'in yanında her şey güzeldi. Çünkü Mikail'larda varsa tentene var bunu tamaşaçılar deyirlər. Bir de Mikail, senin illerde verilişlerin vardı. İllerde diğer kanalda var ya da ben doğru kanalda veriş açmıştım. Otur, darf, darf mı? Ya ben niye diyeyim, akşam diğer beşte konağım. O danışacak, ben susacağım. Ha, evet, evet. Ha, akşam enerjisini de akşam Allah herkesi var eylesin. Ben istedim bu məqamda, Tarlan, ben aslında senden çok müzakirə eləmişəm. Çox danışmışıq və bizim verişin də adı 5 gündür. 5 gün Mikailla. Bəlkə bir o sözlərinlə vəsf eləyəsən. Bir yerdə. Bir yerdə. Yox, hələ ifa. Hə, mahnı oxuyaq sonra bir meyxana. Qardaş 15 ildir meyxana deyirəm. Sən də meyxana. Meyxana, bəs mən nə deyirəm? Bəs nə deyirəm sənə? Sən demişdim axı meyxana açıdı. O yadımdan çıxmışdı. O ya yəqin elə bir məqamda olub. Elə bəki bunlar Mikail Həmid bizim yəni mikrofonu var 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 var. Həmid bizim yəni neçə il dostlarımızdandır. Yəni bu sənətdə də var, sözünü də deyib. Sadəcə olaraq yəni biraz belə deyək də efirlərdə çox olmayıb. Ona görə məsəl üçün ola bilsin ki efir cəmiyyətində olan bəzi aparıcılar falan o qədər də tanımayıblar. Amma Həmid yəni o yazar, mahnı yazmağı, söz yazmağı öz yerində yaxşı meyxana deyəndir bizim. Mən bir şey söyləyim, bax yani, Həmid də eşitsin. Yəni mən tam səmimi deyim ki, bugün gündəmdə olub sözünü deyən meyxana deyənlərin yəni əksəriyyətindən də təbii üstün qəşəng sözlər deyən bir şair. Ha, bir kobuz səslənsə də mən bunu deyəcəm. Buyur. Günah Həmidin özündədir. Niyə? Əlbəttə ki, niyə? Biraz səhlənkarlıq ola çünki bilər. Mən televiziya sahəsindəyəm, bilirəm də, mənə də çox yazırlar ki, sənin xəbərin yoxdur, filan kəs, bilirsən necə istedaddır. Bəli, olsun, istedad var. Amma özündən çox şey asılıdır. Yenə deyəcəklər ki, Mikail belə deyədi, dostlarını tərifləyir, bu tərif deyil. Tərlanda da görmüşəm mən bunu, illərdir çünki Tərlanda mənim dostluğum davam edir. Tərlanda da görmüşəm, Danada da görmüşəm. Ülviyədə də görmüşəm, Ülviyədə özü də daha çox görmüşəm ki, yəni bizi, yəni mən Mikailı da, kimsə gətirib çıx burada parla deməyib. Estağfurullah, özümə heykal qurmaq fikrində deyiləm. Düzdür də, yəni nəsə eləməlisən yəni, də. Mikail, mən bir söz deyim, sən mənim mahnılarım, yəni olub da zaman zaman mahnılarım çox populyar olub. Mən döymədiyim qapı qalmayıb ki, məni 15 dəqiqə çıxardın efirəm. Yəni günah məndə deyil. Yox, yenə də
Her şey senden asıldı. Bizden ben bu sözcüğüm. Gedir, yok gedir, bire deyelim. O kadar olup ki televizyaların kapsının ağzına dayanmışam tələbə vaxtı. Amir Çağ, bizim sənətimiz elədir ki, bu sahə ümumiyyətlə, sən çox gözəl bilirsən. Yox, tək burada qadın söhbəti deyil. Biraz da hayküylü olmalısan. Biraz da hardasa düz həyadan kənar olmalısan. Düzdə olmalısan da belə həyadan. Həyanı deməyə, amma belə deyək. Bu hamısı içində formalaşır. Mən siz o həyanı bir başqa mənada deyirəm. Aha. Mən burada kimisə abrından, həyasından danışmıram. Siz adam var ki, utancaqdır, utanır geçsin, öz qürurundan sıxışdırmır. Məsələn, uzağı bir dəfə ağız açır. Həmid gəlir bir dəfə deyir ki, Tərlan, imkan varsa mənə filan yerə gedəndə mənə də özündən apar. İkinci dəfə artıq o məsələn mən də elə bir xarakterli adamam. Bir dəfə ağız açıram, iki dəfə ağız açıram. Hə, mən yox, əslində məndə gör necə oldu ki, mən də illər boyu can qoydum, heç nə olmadı. Hə, bir dənə getdim Özbəkistana, ondan sonra hamı çağırdı. Yəni bizdə bir reallıq var. Və mənim nə yadıma gəlir ki, Dana ilk vaxtlar gələndə də çox utancaq idi. Mən tam o vaxtlar yadıma gəlir. Və Dana, yox, mən Danaya. Bəli, və 12 il bundan öncə. İndi dayanma. Bircə yox. Danaya mən bir kitab verdim. Ki, aforizmlər kitabı. Dana oradan bir aforizmi oxudu, ondan sonra başladı. Orada yazılmışdı ki, utanmasan oynamağa nə var ki? Bəli, odur ki, elə bu gün oynayır. Hazırda reklamlar... reklamlar olacaq. Mən istəyirəm reklamlardan dərhal sonra belə eləyək. Tərlanın ifası ilə qayıdış edək. Daha sonra... Sənsiz aləm qapqara zülmətdir Gedəcəksənsə əgər Çəkəcəm qüssə kədər Mənə onsuzla həyat zülümdür zillətdir Düşünürdüm daha xoşbəxtəm Nə zaman ömrümə sən gəldin Mənə bu sualın cavabını ver Gedəcəydin sənədən gəldin Gedəcəydin sənədən gəldin Niyə belə eləyirsən axı zalı Pisləşir əhvalı Nə dinməyirsən, nə danışmırsan Yenə də cavabsız qalır sualı Niyə belə eləyirsən axı zalı Günü gündən pisləşir əhvalı Nə dinməyirsən, nə danışmırsan Yenə də cavabsız qalır sualı Zalı, günü gündən pisləşir əhvalı
Nə dinməyirsən, nə danışmırsan, yenə də cavabsız qalır sualı. Niyə belə eləyirsən axı zalı, günü gündən pisləşir əhvalı. Nə dinməyirsən, nə danışmırsan, yenə də cavabsız qalır sualı. Eşk olsun, Tərlan Nur xanım, əla. Anonsu yığanda da elə bundan istifadə etmişdi bizim Fahad. Doğrudan elə. Bəli, gözəl də klipi var. Yaxşı qaçırsan orada maşının dağınıza. Bu mahnının, əslində mən mahnılarımı sözü musiqisini özüm yazıram. Amma bu mahnının musiqisini bizim dəyərli dostumuz Adil Rakidi yazıb. Adil Rakidi bir çox müğənninin, bir çox sənətçinin oxuduğu mahnıların bəstəkarıdır. Çox istedadlı qardaşımızdır, Rabil. Qardaşımız da aranjmanını eləyib. Mən elə fikirləşirəm ki, mənim repertuarımda olan mahnıların içində ən mükəmməllərindən biri də bu mahnıdır. Çünki həqiqətən də mən çalışıram oxuduğum, yazdığım mahnılarda keyfiyyətə çox üstünlük verim. Çünki ola bilər ki, belə deyək, hansısa trend, nə bilim, bir o qədər bu günləri dillərdə olmaya bilər. Amma nə zamansa belə mahnılar bilirəm ki, öz sözünü deyir. Yəni yox, bu mahnıları da dinləyənlər kifayət qədər var. Yəni keyfiyyətli musiqini, keyfiyyətli mahnıları. Belə deyim də, mənim izləyicilərim adətən məndən, mən hiss eləyirəm də, yəni yazılan rəylərdən, mən hiss eləyirəm ki, məndən belə mahnılar istəyirlər. Yəni sözlərə daha çox üstünlük verək, daha... Sözlə məna olsun. Mən ümumiyyətlə o şeyin tərəfdarıyam. Yəni müğənni, meyxandiyən, təbii ki, bu sahədə çalışan hər bir kəs yaxşı olar ki, fikir versin ki, sözlər yaxşı olsun. Yaxşı sözün müştəri səmiş alır. Yəni, söz gözəl olanda istər-istəməz ona hətta musiqi belə bəstəliyəndə bir başqa təb gəlir adama. Bəli. Bax, elə mən buradan da üzümü tuturam bu həvəskar şairlər ki var onlara. Hərdən yaxınlaşırlar, mənim prodüserim Elvinə kitablar təqdim edirlər ki, bəs Mikayıl bu şeirləri səsləndirsin də. Əzizlərim, Mikayıl Güləddinoğlu Ramiz Rövşəndən, Rüstəm Behrudidən, Bəxtiyar Vahabzadədən, çağdaş ədəbiyyatımızı götürəndə Salam Sarvandan, İlham Qəhrəmandan şeirlər söylüyürsə, qulaq səsdən şeirlər söylüyürsə, yəni o mənalı şeirlər, çalışın ki, o həvəskarlara aiddir ki, axı mən o cür şeirləri söyləyib, belə şeirləri desəm mənə irad bildirərlər. Adını çəkdiklərinin elə böyük sənətkarlardır da, yəni əlbəttə ki, onlardan sonra hansısa bir yazıçının, şairin bir şeirini səsləndirirsənsə, təbii ki, onlar qədər olmasa da, ən azından bir... Məna olmalıdır. Bəli, bir, onun yarısı qədər bir yazı olmalıdır ki, sən də onu rahatçılıqla səsləndirir. Bəli, Mikayılla 5 gün, odur ki, Həmid, eləcə də qəşən bir... Tərlan, bir vəsf eləsinə. Vaxtımız var, dostlar, nə qədərdir vaxtımız? Söyləyin ki, 5 dəqiqə vaxtımız var. Bu canlıdır da. Bəli, bəli, bəli. Bir. Mikrofonları açsın. Mikrofonları açıq. Bəli. Bir. Aliya şur verək. Aha, digər mikrofonu verin. Gəl, sən tut bunu, tut verin. Bugünkü verilişin mübarək olsun, Mikayıl bu verilişin mübarək olsun. Həftədə 5 gündür maraqlı olsun, həftədə 5 gündür maraqlı olsun. Hər tərəfdə səsli soraqlı olsun, hər tərəfdə səsli soraqlı olsun. İstər aparıcı ol, istər müğənni, adam gərək sənətinə bağlı.
Həyatdır sözdür, söhbətdir, qardaş ola bilər. Həyatda şöhrətdir, qardaş ola bilər. Rubardır dövlətdir, qardaş ola bilər. Bir də gərək insan ağlı olsun. Bir də gərək insan ağlı olsun. Həftədə beş gündür maralı olsun. Hər tərəfdə səsli soralı olsun. Arzu xoş diləydi, hər insana böyük tar köməkdi. İgidlərimiz canı qoyub gərəkdi. Ruhən hər insan Qarabağlı olsun. Ruhən hər insan Qarabağlı olsun. Həftədə beş gündür maralı olsun. Hər tərəfdə səsli soralı olsun. Göstərildi böyük şücayət, İgidlərdə var elə bir cəsarət. Qarabağı da aldıq axır nəhayət. Qarabağı da aldıq axır nəhayət. Qoy elə zülmət də çıraqlı olsun. Qoy elə zülmət də çıraqlı olsun. Həftədə beş gündür maralı olsun. Hər tərəfdə səsli soralı olsun. Çox qəşəydi, inşallah həmişə qonaqlı olsun. İnşallah həmişə qonaqlı olsun. Həftədə beş gündür maraqlı olsun. Hər tərəfdə səsli soralı olsun. Bu şairin söhbətindən əlavə, ona yönələn diqqətindən əlavə, gərək adamın sənətindən əlavə, belə də gərək sənətindən. Qanacalı olsun, adam ədəbli qanacalı olsun. Həftədə beş gündür maralı olsun. Hər tərəfdə səsli soralı olsun. Sensizliği odunda beni yandır.
qarət eller və əsir düşdüm. Sevda deyil Allah bu nədir düşdüm. Hər gün gecədən sübhə oyaq qaldım. Tək sənli xəyallarda qonaq qaldım. Çox vaxtı xəyallar olur əl çatmaz. Adətdir günəş doğmaz ay batmaz. Dillərdə qalar sevgimizə nazı. Sən varsan eğer hər şeyə mən razı. Dillərdə qalar sevgimizə nazı. Sən varsan eğer hər şeyə mən razı. Əhməddən gözəl ifa, Dana Durdana və Tərlan qardaşım da təbii ki öz bugün iştirakınız belə deyək də xüsusi yox tamamladı, xüsusi ahəng qatdı. Çünki mən əbəs yerə söyləmədim ki mən dostlarımı dəvət edirəm. Bir də baxırsan ki mən digər verişlərdən deyirəm ha, qonaqlardan deyirəm ki baxırsan ki məsələn şov verişinə gəlib də bu. Elə bir qaşqab, elə bir bunu məcbur eləyiblər, gətiriblər. Nə olub? Bilirsən bir şey. Mən bir söz sorayım, bir söz demək istəyirəm. Bilirsən hərdən çox üzr istəyirəm. Bizə prodüserlər zəng eləyirlər ki, məsələn bu gün verilişə siz istəyirlər. Hərdən biraz yanlış anlama olur. Məsələn mən soruşuram ki, qonaqlar kim olacaq? Mən bunu soruşmuram əslində ki, mən özümü kimsə layiq görürəm və yaxud da o məndən yuxarıdır, aşağıdır. Uyğun gəlir yoxsa yox? Sadəcə bilirsən elə adamla sənə salırlar verilişə ki, baxırsan məsələn səndən yaşda bir 10-15 yaş təbəqə yaşda böyüdür. Sən onun yanında istər-istəməz susursan, danışa bilmirsən, elə söz var, o deyirsən, cavab verə bilmirsən. Yəni, bir az rəngarəng olması üçün hərdən bizim, yəni, hamıya şamil deyil təbii ki. Aha, əlbəttə ki. Elə verilişlər var ki, məsələn, tam səmmi deyimdir, burada olduğuma görə demirəm. Sizin verilişə mənə zəng gəlindir, mən heç tərəddüd eləmirəm, heç soruşmuram. Çünki bilirəm ki, ən azından bilir ki, Tərlan yərsə, Tərlana uyğun adam olsun da. Burada söhbət nədənsə gedmir, o adam məndən populyardır, məndən heç tanınmır. Uyğunluq olsun da. Bəli, uyğunluq olsun. Gör nə gözəl alındı bizim Həmidlə Məyxanamız. İnan bəlkə başqa Məyxan deyən anlasaydı, bu gözəlliyə olmazdı. Doğrudan, Tərlan, dedin sən, öncə dedin. Bir sən tamamlanmalıdır. Nə var, yəni bir-birini başa düşürsən, uyğunluq var. Tamamlanmalıdır hər bir şey. Bir sən orada təkəbbüllük oldu, nə bilim, biraz... Gözünü çəkmək. O deyil də artıq. Energetik vampir deyilən bir şey var. Mən gedirəm. Doktor, sözlərim deyil. Yox, bax, mən verişlərə çağırırlar. Bir dənə də elə bir qonaq çağırırlar. Qonaq... Mən indi oynayıb, oxuyub, zarafatlaşan, az qalı özümü öldürüm, qonaq. Hamı güldü qutardı, onun da öz ev problemləri evdə qalmalıdır. Və deyirəm, zaman gələcək. Bəli, şəxsi problemlərin sənət aidiyyatı. Aidiyyatı yoxdur. Deyirəm, zaman ötəcək, vaxt gələcək, illər ki, sizə gələcək, nəsillər söyləyəcək ki, məsələn də verilişdə pozitiv olmaq lazımdır. Sözləri filosof Dana Durdananıdır. Bəli, zaman gələcək. Sağ olun, salamat qalın. Bugünlük sizlərlə sağollaşırıq. Hələlik. Verilişə Sosna İstehsal Toptan Satış Qapalı Səhimdar Cəmiyyəti və Körpü Mebelin sponsorluğu ilə baxdınız.